Salam, bugünkü dərsimizdə bir ədəd yemakiniz stol üstü mini stol üstü sistem blokunun anakartıdır. Dedim ki, stol üstünün yemakiniz platformasıdır, yəni Acer bazasında yığılıb, lakin daxilindəki anakart Intel-ə məxsusdur. Platforması 945 GCD. Belidir. Dedim ki, bunların chipseti mikroprosesoru hamısı lehimlidir, mikroprosesorlar lehimlidir və bunlar, bu kartlar Intel bazası əsasında yığılan bir mini anakartlardır. Problem nədir? Problem start var, lakin görüntü yoxdur. Qeyd edim ki, bu modellərdə bir müddətdən sonra kroniki bir problem olur. Bu da kondensatorların, əsasən ana voltaj olanlar, yəni cənub, şimal mostları və mikroprosesor RAM kondensatorları hamısı, gördüyünüz kimi, başları partlayır, yəni şişir. Qeydə baxdığı zaman burada qəhvəyi rəngdə olan kondensatorlarımızın hamısının başı partlayır. Hətta buradakı kondensatorumuzdan hətta kimi tərəfi də kondensator şişib, gördüyünüz kimi kondensator tamamilə dağılıb. Bir müddətdə sonra qeyd etdiyim kimi bunlar dağılır, sıradan çıxır. İlk öncə biz start verək və baxaq görək postkartımız nə göstərir. Ramımızda taxaq. Postkartımızı da taxaq. Güc qaynağımızı da bağladıq. Adaptörümüzü qoşduq. İndi sizə gördüyünüz kimi standby işığı yanır. Buna start verək, görək, buna start verən yerə adadı. Gördüyünüz kimi, insidiyasiya, yəni heç bir reaksiya yoxdur. Səbəb də, baxın, buradakı kondensatorların, yəni bu 10 ədəd kondensator problemidir. Nəyə görə? Artıq mikroprosesordan və chipsetlərdən RAM-dan siqnal oxumur və postkartımızdan bu formada göstərimizdə onu qeyd edir, daha doğrusu göstərir. Multimetrəmizdə voltajlarına baxın. Belə ki. Mikroprosesorumuzun bəzi voltajları çıxmır. Bu da kondensatorların problemidir. Dedim ki, bu modellərdə sadəcə 5 voltaj gəlir buradakı MOSFET-ə və çevrilir 1.1-ə. Yəni, əlavə bu sistem bloklarında 12 voltaj ehtiyac yoxdur. Nəsə, mən kondensatorları dəyişək, daha sonra nəticəyə baxaq. Kondensatorlarımızı dəyişdirdim. Burada gördüyünüz kimi şiş bir SMD kondensator var, o korroziya uğramışdı, onu da dəyişdim. Həmçinin buradakı kondensatorlar, gördüyünüz kimi bunlar hamısı yeni kondensatorlarımızdır. İndi isə adaptorumuzu, daha doğrusu güc qaynağını bağlayaq, postkartımızı da taxaq. Power kabelinizi qoşdum. Gördüyünüz kimi standby işığı yandı. İndi isə start verək. Və gördüyünüz kimi artıq anakartımız çalışdı. Və bu qədər. FF00 bunu götürmək şərti ilə artıq bir edəcək. Gördüyünüz kimi postkartımız 00. Yəni hər şey qaydasında da artıq anakartımız çalışan vəziyyətdədir. Gəlin, bunu sistem blokumuza yığaq və görək görüntü nə göstərəcək. Bunu yığdım. Öz kimi, kiçik bir sistem blokudur. Yemakiniz modelləridir. Artıq öz kimi, kompüterimiz normal qaydada işləyir.
Belə, bugünkü dərsimizdə bu qədər. Bu modellərdə əgər start var və görüntü yoxdursa, kondensatorla şipsə mütləq hamısı dəyişilir və normal qaydada çalışır. Sağ olun, inşallah ümid edirəm ki, yararlı bir dəstək olacaq sizin üçün. İnşallah növbəti dərsimizdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.